Məsrəf həmən məsrəfdir. Xərcimiz həmən xərcdir. Amma sələmizə atan maddə dəyərli bir maddədir. Bir təşkil çərəzlərin sözü quçulmadan mən bunu da deməliyəm ki, biz dənlərimiz də var. Deməli, o taraftan badam var, fındıq var, bu tür şeylərimiz də var. Pistəmiz var, yerdəkanımız var. Bunlar da çoxlu önəmlidirlər. Bunlar çoxlu dəyərli maddədirlər. Əgər bunlar dəyərli maddə isə, o taraftan bunlar küflərə də dəyərli maddələr vardı. Bəli. Mikroblara da dəyərli maddələr vardı. Daha tez. Və təəssüf ki, bunların içindəki küflər çoxlu zəhərli küflər olur. Bəli. Püstənin içində, badamın içində, yer badamının içində, bu tür şeylərin içində çoxlu təhlükəli zəhərlər var. Aflatoksin adında bir zəhər yaradır bu küflər. Asparagus flavus adında bir küf var. Bəli. Onun içində onlar bunların içində böyüyəndə ən çox bu dənlərdə onlar böyüyürlər. Püstə də olur, badam da olur. Bu tür şey fındıqda olur. Amma gözə görünür, elə deyil? Çox az gözə bəlkə də görünür. Görünür. Məsələn, püstəni sındıranda o dibində o yaşıl ya qara toz kimi bir şeylər toz olur. Olardı. Pəs gərək təzə-təzə. Bəli, təzə-təzə. Təzəliyinə diqqət etmək. Hətta bu tür, məsələn, bunlar küflərdə çox olur. Amma gətirib bunlar qovururlar. Bəli. Qovuruyanda bir əsrində ona rəng vururlar. Bəli, sarı bilinmiş. O bilinmir. Onu çox diqqət göstər. Bunlar qara ciyərə təhlükəli bir zərər verir. Badamda da məsələn görəndə bir üstündə bir yara vardı, deşik vardı. Bunları tüketmiyor. Bəli. Ya bunlara rəng vuranda bəzən də bu süni rənglər vururlar. Yəni əgər bunu xam işlətsək, xam tüketsək, Daha yaxşıdır. Biz bunları çeşir. Fındıqda çoxlu görsənir, fındığı aradan sındıranda içində qara olur. O, onu mütləq yeyilməsin onlar. Bəli. Çünki o aflatoksin vardır və çoxlu zərər verə bilir. Aflatoksini biz çörəkdə də bəlkə görə bilərik. Məsələn, çörək küflənəndə onun içində də vardır. Onlar da deməli zəhərli maddələrdir. Çörəyi də çoxlu qorumalıyıq ki, küflənməsin. Çörək soğudurucu deyil, frizerdə qurumalıyıq. Əgər bir gün içində tüketəcək, sofranın içində də qala bilər. Amma ondan çox bu küflənəcəkdir və çoxlu zəyərdir. Bəzən görə o küf vardı çörəyin üstündə. O küflə yerin qopardı da, kəsir yerə. Bu çoxlu təhlükəli bir işdir. Mütləq meyvələrin küf, də haqqında elə deyil. Meyvələrin də yəni, haqqında. O küf oldu, biz yerə o meyvənin tamamısını ataq getsin. Bəli, yəni çünki onun içində çoxlu böyük bir dəyişikliklər olur, zəhərli bir maddələr olur. Bəli. Və bizim bədənimizə təhlükəlidir. Bəs mütləq bir şeyin içində küf görəndə onu tüketməyək. Bəzən görürük ki, məsələn, peynir küflənir, onu eləyə bilərik bir bıçağla, bir az da onun altından çox küfü ayıraq, sonra tüketək. Amma o sıvı şəkildə olan deməli maddələrdə küf olanda onları tüketməsək daha yaxşı. O zaman cənab doktor, məsələn Fransalıların bilirsiniz ki, bir peyindir kültürləri var. Bəli. Çox çeşitli peyindirlər var. Onları tüketirlər bunlar. Amma onların bəzi elə bu küflü ya kifihli deməli peyindirlər var. Onlar da sağlıqsızdır. Onun növü fərqlidir. Yəni, onun küfü fərqli küfdür. Çox çeşit bizim küfümüz vardır. Bəli. Küflər çox, yəni duvar birəsində islananda küf olur. Bəli. Onun içində gəlirəm də peynirdə də küf olur. Bu küflər çoxlu fərqlidirlər. Və bunların ətkiləri bizim bədənimizdə çoxlu fərqlidir. Bu mavi peynir, ya blue cheese deyirlər, onun küfü bizim bədənimizə zərər verir. Zərər verir. Bəzən görürük ki, bəzi küflər vardır ki, xeyirli olur. Xeyirli olur. Məsələn, çörəyi, yəni onu və xəmiri yetirən bir növ küfdür. Amma bu yəni, türlü küfdür. Mən sizin sözündə kəsdim. Bu penisilin deyilən, o da küfdür. Deməli, onun özü də küfdür. Bəli, bunlar küfdürlər. Ona görə hər küf sağlamlı küfdür. Və hər küfdə o tarafta mikroblar da özüdür. Bizim zərərlidir. Bağırsağımızda dəyərli mikroblar vardır. Bəli. Bakteriler vardı, ama hastalık yaradan bakteriler de vardı. Pes küflü maddeleri istifade edemiyor ve bunu bu türlü diyebilirim ki, her şeyin içinde turşu biraz çok olsa o madde küfe çoklu demelmiş de etti. Ona göre biz limon suyunda, abgora'da
daha çok görürük. Bamador rubunda bu türde şeylerdir çoxlu küf görürük. Ve küfü çoxlu gələ oksijenin getirməsinə o maddə yetirimi oksijen o maddəyə yetişməsin. O yetirməsin. Biz onu gərək qarşılayaq. Məsələn ağızlarını yaxşıca bərkidək, bəli bağlayaq. Ya məsələn yağlı kağız bəzi rubun üstünə qoyaq. Bəli, düzdür, yağlı kağız ya məsələn görürük o ablimonu məsələn tüketəndə şüşənin tam başına zan dolduraq. Bəli. Şüşənin hava başı yarım qalanda o yerdə deməli hava, vardır. Bəli. O küflənməsinə səbəb olur. Bəs bala şüşələrdə saxlayaq ki, az dolduraq. Qısa zamanda qutulsun. Bir də ki başına qədər bunu dolduraq. Ya avqoranı istəyirik məsələ küflənməsin. İstəyicə şüşənin içinə dolduraq. Bəli. Ki onun buharı bəli. Üstündəki havanı eşiyə qaytarsın. Sonra şüşənin başını yaxşı bağlayaq. Bu türlü şəkildə biz edə bilərik o dəyəri materiyal küfdən qoruyaq. Amma məsələ bu şeylərdən də söz keçir. Badamdan, fındıqdan, bəli. Hətta paxlanlar. Bunlar bəzən həşərlər də bunları, böcəklər də bunları bəli. Yiyirlər. Ya onların içində böcəklərin tohumu olur. Onlar da eləyə bilərik. Məsələ 24 saat içində onları frizin içində saxlayaq. Bəli. O böcəklərin o tohumları ölsünlər. Sonra dışarıda da qalanda bir şey olmaz. Sorun olmaz. Bəs bu tür eləyə bilərik. O dəyərli qıda maddələrin müxtəlif küflərdən, müxtəlif şeylərdən qoruyaq. Amma püstədə, badamdakı küflər bunlar 35 dərəcənin içində və rütubətli yerlərdə çoxlu küflənirlər. Bəs əgər 4-5 dərəcənin içində bunu qorusaq və çoxlu rütubətli yerdə olmasa, bunları o Asparagus flavus bunların içində yaranmaz. Bəs əgər soyuducunun içində bu türlü şeyləri qorusaq, daha yaxşı və daha sağlam qalacaq.